30 ilin həsrətini o qrupda hamı çəkir. Bu qardaşın qanı vallahi ona da dəyməsin. Hamınızla belə, ay belə oğlanlar, ay belə bu qrup yaradan oğlanlar. Gözüm qalmır. Mənim balalarımı yad edirlər. Yəqin ki, əgər xalq yad edirsə, dövlətdə yad edəcək, xalq da yad edəcək. Mənim daim oğlanlarının üçü şəhid oldu. Bir nəsildən 10-12 nəfər şəhid vermişik biz. Arzu eləyərdim ki, Şəhliyə qəhrəman kəndi adı veririz. Belə də köməksiz insanlara biz kömək edirik. Demir ki, sənin nəyinsə yoxdur. Postu biz buna boşluyor. Sovetlikdi, Sovetliyimizin qrup yaratmışıq. Qruplu hər yerdə, məsələn bizdə də, xaricdə də hər yerdə üzvləri var. Qruplu yaradan Asanov Sabiqdir, Kazım kişinin oğlu. Allah onun ölənlərinə rəhmət eləsin ki, bu təşəbbüsü yaradır. Bizdə əskərlikdə olub, ordu dolu, körp uşağı olanlara imkan darısını bir heç nə deyil. Prosto onlar eşidəndə ki... Mənəvi dayaq. Mənəvi dayaq. Əsas mənəvi dayaqdır. Onlar nə, eşid... ayrı heç bir şey. Eşidəndə ki, mənim evlatlarımı yad eləyiblər, mənim evlatlarımı yada salırlar. Onda da arxeyinçiliyə əmələ gəlir ki, mən burada elimi, ovamı, vətənimi müdafiə edirəm, qoruyuram. Düşməndən xilas edirəm. Demək, arxada gözüm qalmır. Mənim balalarımı yad edirlər. Yəqin ki, əgər xalq yad edirsə, dövlətdə yad edəcək, xalq da yad edəcək. Həməşə, hər vaxt onların başı, hamının başından uca olacaq o cəbhədə iştirak edənlər. Allah onları müdafiə eləsin, Allah onları qorusun, Allah onlara qələbə qismət eləsin, qələbə nəsib eləsin. Deyir o, getmək bizdən, vuruşmaq bizdən, qələbəni vermək Allahdan. Allah özü qorusun bizim oradakı çok balalarımızı. Buradakılara da bizim yaşlı adamlarıq da nəyə imkanımız, nəyə gücümüz çatırsa, elə evdən durub bura gəlmənin özü də mənəvi dayaqdır sizə. Çox sağ ol, Allah razı olsun. Bizim məqsədimiz budur ki, o ailələrə mənəvi dayaq olaq və onlar da belə bir əhval-ruhiyyə yaransın ki, demək bütün Azərbaycan xalqı birdir və birlikdə arxasında dayanmağa hazırıq. Sağ ol, Allah köməyiniz olsun, Allah razı olsun. Sağ ol. Allah qorusun, günü-gün olsun, sağ-salamat qarşısın gəlsin, belə bir yaxşı qurban gəlsin. İnşallah, inşallah. Bir qurban demişsin. İnşallah, inşallah demişsin. Allah qəbul edir. Sağ ol. Qardaşlar, yoldaşlar, 5 kəndimizin sovetliyin nümayəndələri, əziz bizim müəllimlərimiz, axsaqqallarımız, qrupumuzun gözəl sakinləri, kəndimizin gözəl sakinləri. Biz gəldik Qaya xalamızın evinə və onu ziyarət eləməyə. Allah onun balasına, gözəl balasına rəhmət eləsin. Allah rəhmət eləsin. Amin. Balasına rəhmət eləsin. Amin. Bütün şəhidlərimizə Allah rəhmət eləsin. Yerdə qalanlarımızı salamat eləsin. Sizinkilərlə. Yaralı əsgərlərimizə şəfa versin. Qalan əsgərlərimizə özü kömək olsun, öz pənanında saxlasın inşallah. Amin. Biz gəlmişik Raya xalamızın yoxlamağa və onu ziyarət eləməyə. Həqiqətən lazımdır, vacibdir. Yəni biz belə qohum, kətçi, yəni əqrəbəmizi yoxlamalıyıq və ona dəstək olmalıyıq inşallah. Çox sağ olun. Allah sizləri, mənim Şəhərli Qasımlı Qaradağlı Polatlı kəndimin qrup əhli hər birinizə can sağlığı arzu edirəm. Hər birinizə Allah ruzu versin, bərəkət versin. Ki siz bu təşəbbüsü irəli sürmüsünüz. Bu qrupun yaradan sabiq dayıdır, Raya xala. Kazım kişinin oğlu mənim dayım. Allah o qrupda olanların da canını sağ eləsin, var eləsin. Allah onlardan razı olsun. Amin. Hər birinə can sağlığı arzulayıram ki, belə fikri, təşəbbüsü irəli sürüblər. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amin. Onların məkanları cənnət eləsin. Amin. Qalanlara can sağlığı versin. Əzizlərimizə, yaxınlarımıza, elimizə, obamıza Allah kömək olsun, ölkəmizi salamat eləsin, millətimizi salamat eləsin. Allah Teala özü bizə yardımcı olsun və yardımcı da olur inşallah. Şükür bugünkü günlərimizə. Demək, siz gözəl qardaşlarım,
o ileri sürdüğünüz təşəbbüsü mən yani öz məqamına satırıram inşallah. Allah sizleri var eləsin, Allah sizleri korusun. Yeməkdən bizi yada salan olmamışdır. Allah nəbinin canını sağ eləsin, nəbin biz oğullarla tanış eləsin, nəbin biz oğullarla mutlu edəsin. Bu kardeşlerim Allah, o ona kökün deliblər, ona yetişir. O sizə yani, sizin üçün, sizin yani, elədiyimiz bu heşnədir. Yani, sizə dünyalar olmalıdır. Yaddan çıxmamaqdan ötürü. Yani bizim götür-qoy eləmişik ki, bizim kəndimizdə kimin yanına, kimin evinə getməliyik, hansı şəhid ailəmizin, hansı... Yani bizim elə bir ki, bura sizi əsas yoxlamağa gəlmişik ki, sizin yani bir kətçiləriniz var, əzizləriniz var, qoğullarınız var. Allah köməklər olsun. Kömək edən qardaşların sivlərin dolu eləsin. Yani təhsiz dövsünüz, inşallah çox elə bir ki, yerlərə məsələn gedilir, müəyyən indik. Deyim, əzizlərimizin, şəhid ailələrimizin, yaralı əsgərlərimizin. Allah bizə bir şuan nəvəzim versin onlara. Sağ olun, çok sağ olun. Yerdə qənətlərini altında sallasın onlara. Rəşad qardaş, sənə də söz. Mən də bu günlərim bu qrupun adından, bu qrupun yaradıcısının, Sabiq dayının adından, onun üzvlərinin, müəllimlərimizin, Cahit müəllimin, Dərdar müəllimin, qardaşlarımızın hamısının adından, bu günlərim Əlvan qardaşımıza qoşulub, bura sizin rəhmətlik şəhidimiz, kəndimizin şəhidi Fazıl qardaşımızın anası Rəviyyə xanımın yanına gəlmişik. Mən onu demək istəyirəm ki, bu günlərim şəhid ailələri heç biri yaddan çıxmır. Qazilərimiz heç biri yaddan çıxmır. Bugün bu torpağın üstündə gəziriksə, o şəhidlərin ruhu qarşısında baş əyməliyik. Onların baş əyməliyik. Onların qarşısında baş əyməliyik. Onların səbəbinə, analarının qarşısında baş əyməliyik. Onların səbəbinə, o qazilərin əziyyətinə, o şəhidlərin əziyyətinə, onların qanı bahasına, canı bahasına alınmış bu torpaqları bizə bəxş edən bugün onlar. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amin. Allah Şirli, Qasımlı, Qaradağlı, Qurtlar, Polatlı kəndinin cəmatına, elinə, obasına, bütün Azərbaycana dəyməsin. Qrupumuzun adından, başda Sabiq dayı olmaq şərti ilə, Cahid müəllim, Dərdail müəllim, Ziyad xan qardaş, sonra Arif qardaş, Ceyhun qardaş, Sadiq qardaşımız, İntiqam, İlşad, Fəxrəddin, Cəlal qardaşımızın adından, bugün Yalçın, Əli Maskıba qardaşımızın adından, Ələkbər, Rəşad Sabrabatlı qardaşımızın adından, Məhəmməd Rusiyadan qardaşımızın adından, sonra bəli, Seyid Məhəmmədin, Yaşar Volqaqrad qardaşımızın adından, Yaşar doktorun adından, Əlvan qardaşımızın adından, sonra əlavə eləmək istəyirəm, İlqar Qasımov adından, Cantik Sabir və Sərvan qardaşımızın adından, bax bu elə bir ki, bu təşəbbüsü yaradanların adından sizə bu yardımı cüzü də olsa yaxşı qəbul edin, yaxşı mənada qəbul edin. Çünki siz bizim üçün, bu şəhid ailələri, bizim elimiz üçün, obamız üçün çox əzizsiniz. Sağ olsun. Bəli, Allah devlətimizə də dəyməsin. Amin. Allah yurdumuzu bizə doyunca versin. Çox şükürlər olsun ki, bugün biz artıq qaçqına statusunu daşımırıq. Bugün biz ürəklə deyə bilərik ki, biz Azərbaycan Respublikasının Ağdam rayonunun sakinləriyik. Azərbaycanlıyıq və bizim bununla da fəxr eləməliyik ki, biz Azərbaycanlıyıq. Bizim millətimiz, bizim devlətimiz çox qüdrətli devlətdir. Allah ordumuza dəyməsin, Allah bütün şəhidlərimizə dəyməsin. Allah o gözəl balanın yurdun çox sağ ol. Belə nətər deyərlər, behiş deyiləsin, nurla versin. Onların torpaqsanı sizə ömür versin. Can sağlığı versin. Ölənlərimizə, rəhmət qalanlarımıza can sağlığı versin. Allah o dəvəndi kərim, Allah kətçilərimizi qorusun. Amin. Millətimizi qorusun. O uzaqda olub, məni yada salanların Allah canı sağ eləsin. O qərib yerdə, o qərib ovada canları sağ olsun. Bu dəvəndi kərim, Allahdan arz edirəm. Nədini qardaşımız nəbidir, qardaşımız nəbidir, qohumumuzdur, yəni o da bizim canımız yerimizdir. Allah onu da var eləsin ki, hər zaman gəlir, bax bizim rayə, nənəmizin evinə gəlir və onu yoxluyor. Allah ona da dəyməsin, Allah səhələsin. Amin, amin. Kəsirlikdən, qohumluqdan, evdən, ondan əksik eləməsin. Sağ olun. Sağ olun. Xalam oğlu Səbuhi çəkən də sağ ol, sağ ol. Allah sənə də var eləsin. Sağ ol, Allah dəyəməsin sizlərə, sağ ol qadın. Yolda əziyyətin oldu,
Allah seni var eləsin. Sağ ol. Qohumluqdan, qardaşlıqdan, çətinlikdən əksik eləməsin inşallah. Sağ ol. Mən də səb olur. Ha, xala. Birinci qurban olum. İlham Əliyevə. Bu torpağı aldı, bu şəhidlərin qanını yerdə qoymadı. Bəli. Sağ ol. Bundan sonra da bütün ölənlərə Allah rəhmət eləsin. Amin. Şəhidlərə rəhmət eləsin. Mənim üç qardaşım içində, amma birini gözləyirəm gəldi. İnşallah. İnşallah. Allah gələr. İnşallah. Səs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 
oradan bura ki, bu cemaatimizin adını alır. Ondan millete ki, öz milletimize ki, kömeli edeyim. Gönderen oğlanlara canım kurban. Sağ olsun. Böyle can sağlığı olsun. Sağ olsun. O başlarından böyle varı devleti töksün. Allah'tan istemişim. Amin. Allah ölenlere de gene rahmet eylesin. Amin. Kalanlara can sağlığı, gazilere Allah kömür olsun. Amin. Allah şapa büyüsün. Şapa büyüsün. Amin. Eziyet çekiyor. Eziyet çekiyor. Allah sevdiğine eziyet eder. Gör mesela bunu öyle bir ki sabık dayı aktarıp araştırıp. Yani sağ olsun. Evet. Allah sağ olsun. Sabık dayında, grup ehlinde. Yani birbirine öyle bir ki Sivyazlar'da, ham birbirine Sivyazlar'da. Şimdi ha, kendimizden kim? Mesela ben bilmirdim şahsen. Ben bilmirdim. Allah yine de kömür olsun bu sebepkarlara. Allah bu grubu yaradanın cahilesini. Bu grubu yaradı, bu cemaati bak birbirine kavuşturur. 30 ilin həsrətini o grupda hamı çəkir. Bu kardeşim qalır, Allah ona da değmesin. Hamınızla belə, ay belə oğlanlar, ay belə bu grubu yaradan oğlanlar. Allah değmesin inşallah. Tüm milletimizə değmesin. Amin. Hamısı bizimdir. Allah'a gözler aydın olsun ki kanları yerde kalır. Çok sağ ol, bay oğlum. Çok sağ ol. Allah sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Çeken ellerimiz sağ olun. Halam oğlumdu, onu çeker. Allah canını sağlayın. Sağ olun. Allah kurutumuzu korusun. Amin. Mehriban eylesin. Grupumuzda olan insanların hamısını kurut, mehriban eylesin inşallah. Amin inşallah. Amin. Allah Teala bizleri gafil hatadan, beladan, gazadan uzak eylesin. Amin. Allah ömür versin. Gidiyor güzel yurdumuza, topraklarımıza, kurak. Amin inşallah. Evet. Bereketini götürecek lazım. İnşallah. Sərf edin inşallah. İnşallah sağ ol olsun. Gidiyor burada çınarımızın altında. O güzel hasın altımızın, o saf sular, sular hasın altımızın böğründe ölenlerimize, şehitlerimize ihsan vereyim. Amin, amin. Öpürem hamınızı bağlı basıram. Allah sizleri var eylesin kardeşler. Amin. Allah sizi hemşe var eylesin. Amin.